İstihsalat Birliği'ne baş direktör vezifesine yeni tayin olunan Şahmar Hüseynov bir neçə il evvel verdiği müsahibəsində uşaqlık dövründə kəşfiyyat quyularının qazılmasını maraqla izlədiyini deyib. İşgüzar keyfiyyətləri sayəsində silingərlikdən idarə rəisi vəzifəsinə dək yüksələn Şahmar Hüseynov əldə olunan uğurları kollektiv fəaliyyətin nəticəsi sayır. Hər il plandan əlavə 40 min ton neft veririk. Bu heç bir yerdə olan məsələ deyil. Bir adam heç nə edə bilməz. Bu kollektivin uğurlarıdır. Müsahibəni diqqətinizə təqdim edirik.